Aprelin 25-də Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunda nidaçı gənclərin və digər siyasi məhbusların məhkəmə prosesi ilə bağlı mətbuat konferansı keçirilib. Konferansda çıxış edən Müsavat Partiyasının divan üzvü Tural Abbaslı qeyd edib ki, nidaçı gənclərin məhkəmə işi sifariş əsasında aparılır. Təbii ki, burada bir söz hamımız deyə bilərdik ki, özünə günah alamayana heç kim günah alamayana. Yəni, biz onun fərqindəyik ki, biz xalq olaraq meydanlara çıxmasaq, İlham Əliyevə xatırlatmasaq ki, onun orada oturma səbəbi xalqdır, o xalq üçün orada oturub, özünün ailəsi üçün, hakimiyyəti üçün yox, belə də davam edəcək. Amma hər halda onun yalnız da nəzər almaq lazımdır. Gənclərimizdə isə bugün hakim artıq yəqin ki, konvertdə onun kimə nə qədər verəcəyinlə bağlı göstərişi gəlib. Sadəcə olaraq hakim oturub gözləyir ki, vəkillər güya prosedur qaydası bitsin, vəkillər çıxış eləsin, gənclərini çıxış eləsin və sonra o yazıları oxusun. Və Savad İlham Əliyev güya ki, humanizm göstərib bu və ya digər səbəbdən əf imzalayacaq, bunları bir minnətdir, azad edəcək. Amma bu nə qədər davam edəcək? Bu belə getməməlidir. Bunlar əksinə qoy görsünlər ki, xatırlanırlar ən azından, ailələrinə dəstək olsun. Və əminəm ki, yenə deyirəm, gəncliyini məhkəmə önündə, həbsxanalarda, məhkəmə, həbsxana qapılarında keçirtməyə məcbur edən hakimiyyətin sonu yaxşı bitmir. Yəni, yaxşı da bitməyəcək. Bu, dur, hər hakimiyyət diktatur elə bilir ki, bu fərqlidir. Hamısı elə bilir ki, yox, bunda baş verməyəcək. Amma bunda da baş verəcək və inşallah hamısı layiqli cəzalarını çəkəcəklər.